Videoya keçməzdən öncə demək istəyirəm ki, Mehriban Əliyeva Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin həyat yoldaşı Mehriban Əliyeva Dubayda görüntüləri yayınıb, yayılıbdır. Yəni Mehriban Əliyeva Dubayda olub, görünüb. Niyə, nə üçün, səbəb, məqsəd. Bəli, videoya keçirik. Beləliklə, dəyərli vətənlər, dəyərli azərbaycanlılar. E, bu tipli videoların daha da çox izlənməsini istəyirsinizsə, təbii ki, Pastv kanalına abunə olun, məs bu videonu bölüşün, paylaşın, insanlara şərh bölməsində aktiv olun. Təbii ki, söyüş təhqir olmadan, çünki bilirsiniz ki, 14 noyabrdan etibarən şəxsən Süleyman Süleymanlının heç bir videosunda söyüş təhqir yoxdur. Tamam, sərt tənqid ola bilər. Qardaş, bura mənim yerimdir, mənim kanalımda özümü bilərəm. Və mən də belə bir qərar qəbul eləmişəm. Artıq təşkilat yaratmışam, təşkilatlarla işləyirəm. Onu eləyirəm, bunu eləyirəm və mən ciddi bir insanam. Mən artıq ciddi bir insanam. Mən artıq söyüş söymürəm. Hə, söyüş söyənlər gericiiddirmi? Mən heç nə deyə bilmərəm. Deməli belə dəyərləm vətənlər. Telegram kanalının linkini videonun altında qoyacağam və Mehriban Əliyevanın videoları, 2 videosu var. Hansı ki, Dubayda görüntülenibdi, yəni görülübdi. Bilirsiniz ki, İlham Əliyev həyat yoldaşı Mehriban Əliyeva ilə birlikdə Münxemdə olublar və təhlükəsizlik konfransında iştirak ediblər. Ə, və Mehriban Əliyeva oradan çıxdıqdan sonra İlham Əliyevi belə desək ki, belə götürsək. Almaniyada yaxud Avropada təkbaşına buraxıb özü isə uçub Dubaya. Sual yarana bilər ki, birincisi Süleyman, bundan səninə nə? İkincisi də ki, Dubaya getmək əbəhtdirmi? Xeyr. Yaşı ikinci bir sual yaranır. Mehriban Əliyeva Dubaya niyə getdi ki? Orda kimlə görüşdü? Görüşdə hansı video ortaya çıxdı? Hansı görüntülər var? Bəli. Məs bu sualın cavabını mən bura yəni ki şəkil formasında yaxud başqa cür qoya bilmərəm ki YouTube qorullarına uyğun olaraq ən gözəli və ən qəşəngi Telegram kanalımızda SBB Telegram kanalımız var. Manavcəlzadə ilə mən işlədirəm o kanalı. Həmen Telegram kanalının linkini aşağı qoyuram. Üzərindən klikləyib basıb gedib o videoya, iki videoya. Bu videonu izlədiyiniz gün gecə saat 00:00-da Yəni 12-də, yəni video paylaşılan vaxtda siz videonu 3 gün sonra izləyib mənə yazmayın ki, xanım, bəs video. Anladınızmı? Orda izləyə bilərsiniz. Ümumiyyətcə söyüş söyməmək o demək deyil ki, bu hakimiyyətlə mübarizəni daha da yumşaq yaxud hansısa bir xeyir, tam tərsinə. Bu gün söyüş söyməmək Azərbaycan hakimiyyəti üçün daha ciddi rəqib olmaq mənasındadır və bunlar söyüş söyməyən insanlar olsun, istər bloqer olsun, istər siyasətçilər olsun, daha ciddi rəqib kimi qəbul etdiyinə görə mən də özümü hakimiyyətə daha ciddi rəqib hesab etdiyim üçün bu yola, bu qərarə gəlmişəm. Mən bunları sərt tənqid edə bilərəm. O müəyyən qırmızı xətləri keçəndə Yahudda ki, mən bunları məzəmmənbəyi olaraq ortaya qoyaram. Mən deyərəm, siz gülərsiz. Siz deyərsiniz, mən gülərəm. Ya da ki, şərhdən aktiv olsanız, mən də gülərəm, siz də gülərsiniz. Məndən bu qədər. Bu hakimiyyət gülməli vəziyyətdədir. 30 ildə bir ölkədə bir ailə prezident mi olar?